bizim fraksiyamız təslim olmağın əleyhinədir. Fəqət firqələrin əksəriyyətinin tələbinə görə və cəmaatımızın arasında daxili müharibə salmamaq üçün və əlavə bugünkü kommunist firqəsinin müstəqilliyimizi müdafiə edəcəkləri nəzərə alaraq bütün ixtiyarın onlara verilməsinin tərəfdarıyam. Bu şərtlə ki, kommunistlər istiqlaliyyət, millət və məmləkətimizi layiqincə müdafiə etsinlər. Yox, əgər bunlar əməl olmazsa, ixtiyarımızı geri alaraq haqqımızı özümüzdə saxlayacağıq. 1920-ci il, aprel ayının 27-si Azərbaycan parlamentinin kürsüsündən milli liderimiz Məhəmməd Əmin Rəsulzadə səsləndirmişdi bu çıxışı. Artıq o tarixdən təxminən bir əsrə yaxın bizi fasilə ayırır və bu bir əsrlik müddətdə Azərbaycanın yaşadıqları, millətimizin yaşadıqları göz önündədir. 28 apreldən sonra Azərbaycan hansı dönəmə qədəm qoydu? 28 apreldən sonra yaşananlar millətimiz üçün hansı sonuçları ortaya qoydu? Bütün bu məsələlərə aydınlıq gətirməkdən ötürü və məhz 1918-ci ilin 31 martından və 1920-ci ilin 28 aprelindən başlanan qırmızı terrorlar haqqında və 30 apreldə, 2009-cu ilin 30 aprelində özünün başqa bir rəngdə ortaya çıxardığı, yəni başqa bir qırmızı terrorun rəngini dəyişərək, amma mahiyyətini dəyişməyərək ortaya çıxardığı bir terror haqqında danışmaq istəyirik bugün. Və əziz izləyicilərimiz, bugünkü verilişimizin qonağı, Borsalı İctimai Cəmiyyətinin sədri, politoloq, həkim Zəlimxan bəy Məmmədlidir. Zəlimxan bəy, xoş gəldiniz. Sağ olun, xoş gəldiniz. Zəlimxan bəy, mövzu aydındır, 28 aprel millətimizə nə verdi? Aşağı-yuxarı biz hər zaman 28 maydan danışırıq. O 2 illik Azərbaycanın parlaq səhifəsi haqqında danışırıq. Amma tarix bugün 27 apreli göstərir və məhz bugünkü gün, yəni 97 il bundan öncə Azərbaycan Xalq Cümhuriyyətinin parlamentində Qırmızı Ordunun, 11-ci Qırmızı Ordunun Azərbaycana gəlişi ilə bağlı bir sonuncu iclas keçirilib və verilişimizi nahaq yerə ölməz Məhəmməd Əmin Rəsulzadənin, milli liderimizin çıxışı ilə başlamadıq, Cümhuriyyətimizin banisinin çıxışı ilə başlamadıq ki, məhz bugün həmin çıxış edilmişdi və 28 aprel tarixində Azərbaycan növbəti dəfə Rusiya tərəfindən keçmiş Sovetlər tərəfindən işğal olundu. 28 apreldən sonra xalqımız nələr yaşadı? Onlar haqqında istəyərdim ki, bir tərəf şəkildə bir politoloq kimi sizin fikrinizi alaq. Təbii ki, Türkmənçay və Gülüstan müqavilələrindən sonra, Azərbaycanın bölünməsindən sonra Azərbaycan xalqı zaman-zaman həm güneydə, həm güzeydə istiqlal savaşında olub və təbii ki, həm bölgədə, həm Rusiyanın özündə, həm dünyada gedən proseslər, o cümlədən Birinci Dünya müharibəsi yeni siyasi situasiya yaratdı və bu siyasi situasiyada Böyük Oktyabr Sosialist İnqilabı və ondan sonraki dönəmdə Rusiyada demokratikləşməyə ümidlər və o cümlədən Azərbaycanda müəyyən kadr kəsiminin məsələn Rusiya təhsilli olması, Qori seminariyasında təhsil almaları ümid yaratdı ki, Rusiya nəhayət bir addımlığımızda dinç yanaşı yaşamanın əsaslarını bərqərar eləyib Azərbaycanın müstəqilliyini nə qorxu mənbəyi ola bilməz və müstəqillik ideyası ortaya gəldi və təbii ki, o dövrə qədər Azərbaycan Zagfederasiya, dedim ki, birliyində fəaliyyət göstərir və o tarixi şərait düzgün dəyərləndirilərək müəyyən mənada da bir aldadıcı bir düşüncə ilə ki, nəhayət imperiya rəngini dəyişib, mahiyyətini də dəyişib, yeni dövlətlər birliyi formalaşır, müstəqil dövlətlər yaranacaq. Bu ideya ilə milli qüvvələrimiz mübarizəyə başladılar. Nəhayət deməli, Tiflisdə Azərbaycanın istiqlaliyyəti haqqında bəyannamə qəbul olundu. Sonrakı dönəmlərdə təbii ki, Gəncəyə hökumətin köçməsi və Bakıya köçməsi proseslər baş verdi və çox qısa zamanda çox ciddi islahatların əsası qoyuldu və milli ideologiyanın işlənməsi, milli inkişaf strategiyasının işlənməsi, ümumiyyətlə, bütün sahələr üzrə həyatın və milli dövlətin bütün parametrləri ilə inkişaf konsepsiyaları işlənib hazırlandı. Kifayət qədər gərgin, kifayət qədər də maliyyə qıtlığı olduğu bir zamanda, kifayət qədər də siyasi situasiyanın ətrafda gərgin olduğu və hətta Türkiyənin Birinci Dünya müharibəsində məğlub çıxması faktorları Azərbaycanda milli qüvvələri dayandıra bilmədi, çox ciddi bir vüsətlə milliləşmə siyasiyyəti həyata keçdi. Və təbii ki, bu
zamanda artıq Rusiya demokratik prinsiplərdən uzaqlaşaraq öz iddiasını qoydu və yeni bir bolşevik inqilabının arxasında yeni bir istila siyasəti gəldi. Yəni mahiyyətcə Çar Rusiyası ilə rəng dəyişimi oldu. Bir qırmızı terror, qırmızı düşüncə ortaya gəldi. Oraq çəkiş ideyaları ortaya gəldi və həmin ərəfədə Azərbaycanın sürətlə demokratikləşməsi, məsələn parlamentin tərkibinə baxın. 11-ə qədər fraksiya fəaliyyət göstərir. Daşnaqlar ayrı, ermənilər ayrı, sollar ayrı, rusofillər ayrı və bu dərəcədə deməli bu dərəcədə ifrat demokratik bir parlamentin formalaşdığı bir dövrdə Azərbaycanda milli dövlət quruculuğunun və buna baxmayaraq milli dövlət quruculuğunun sürətlə vüsət alması Azərbaycanın artıq deməli Rusiyadan mahiyyət etibarilə uzaqlaşması və gələcəkdə Türk dünyası üçün fərqli bir məzmun daşıyacağını Rusiya dərk elədi və təbii ki, Azərbaycanın bu inkişafı onları qane eləmirdi. Zaman almadan hamı bilir bunları. Məktublar, Leninə məktublar, Rusiyanın deməli Azərbaycanın bu gedişini qarşısını almaq lazımdır. Azərbaycanın neft üzərində nəzarəti ələ keçirmək lazımdır. Azərbaycanda deməli birbaşa Moskva ilə bağlı olan Komünist Partiyasının yerli strukturlarını tanıtmaq lazımdır. Baxmayaraq ki, Musavat hökuməti o quruluşu əvvəl tanımaqdan imtina eləyirdi. Amma sonrakı dövrlərdə buna nail olundu. Yəni, liberallaşma o sahiyyədə getdi ki, baxmayaraq ki, məkir var, bu dövlətin təməllərini qazmağa gedir, ona qədər də gedildi. Yəni, Komünist Partiyasının rəsmi təsis olunması, hətta gizli, sonralar isə açıq formada tanınması və o cümlədən Azərbaycan tərəfdən Rusiya ilə diplomatik danışıqlarda milli iradənin ortada olması, Fətəli Xoyskinin bir neçə müraciətləri var, notalarla cavablar var. Və həm də ki, burada deməli biz Nur Paşanın rəhbəri ilə gələn Osmanlı Qafqaz-İslam ordusu da buradaydı. Və bunun da varlığı artıq demək olar ki, Azərbaycanı itirmək təhlükəsi. Moskvadan artıq konkret gəldi Orjonikidzeləri, Mikoyanları, filanları. Azərbaycanda bu rejim dəyişməlidir. Zəlimxan bəy, bu dönəm tariximizin olduqca mürəkkəb dönəmlərindən biridir. Yəni, 20-ci ilin aprelində Azərbaycanın taliyyə həll olundu, belə deyək. Ya Azərbaycan qalıb savaşmalı idi, ya Azərbaycanın varlığı siz demişkən ortada idi. Yəni, ölüm məsələsi. Qarabağda yenidən Daşnak, Bolşevik və ermənilər baş qaldırmışdılar və həmin dönəmə qədər də Azərbaycanın ayaq üstə qalması üçün Qafqaz İslam ordusunun rolu danılmazdı. Və Azərbaycanda aprelin 27-sində o parlamentdə hakimiyyətin təhvil verilməsi ilə qəbul olunan aktdan öncə də belə bir ziddiyyətli fikirlər səslənir zaman-zaman mediyadakı. O zaman istəsəydi, Osmanlı Azərbaycanı saxlaya bilərdi. Amma Osmanlını siz də bayaq qeyd etdiniz. Birinci Dünya Savaşındakı durumu, yəni məğlub ölkələr sırasında idi Almaniyanın müttəfiq olaraq. Sevir müqaviləsi var idi ortada, sonra Lozan müqaviləsi ilə razılaşdılar. Söhbət bundan gelir ki, o dönəmdə Qafqaz İslam ordusu dayana bilərdimi, dayana bilməzdi. Mən istəyərdim bir politolog kimi buna. Bu, təbii ki, bir Qafqaz İslam ordusuna elə tək həval olundu Azərbaycan milli ordusunun formalaşdırılması. Yəni, olmayan bir şeydən ordu formalaşması. Doğru. Həm də bir imperiyanın mövcud olan ordusu var. Baxmayaraq ki, denikinçilər var, daxildə vətəndaş müharibəsindən çıxış məsələsi var, ancaq ordusu var. Və ordunun əhəmiyyətli bir səsi Azərbaycanın sərhəddə toplaşıb. Artıq müxtəlif bəhanələr axtarırlar. Çox ucuz bir şeylər ki, Azərbaycana girsinlər və girirlər. Davamlı teleqramları var. 25-dən bəli, 25-dən 26-sına keçəyə girirlər. İstə-istə-istələri eləyirlər. Və o cümlədən Qarabağ təxribatı, yəni həmişə olduğu kimi Rusiyanın milli azılıqlardan alət kimi istifadə olunması. Maraqlıdır ki, həm Gürcüstanın, həm Azərbaycanın istilasında bu amil ciddiliklə rol oynayır. Yəni, üsyanlar həmən ərəfədə başlamaq, diqqət ora cəlb eləyib, boşluq yaratmaq və ölkəyə yerimək. 25-dən 26-sına keçən gecə artıq bu proses başladı. Xudata girdilər, həmən bölgədə müəyyən insanlarımız, ordu hissələrimiz qalan 1500 civarında müqamət göstərdi. Kifayət qədər orada şəhid olanlarımız var və əhəmiyyətli bir hissəsi ordunun Qarabağdaydı. Və həmin ərəfədə formalaşmamış bir ordu, yəni Türkiyənin əlavə güc göndərmək imkanlarını
kifayət qədər təhlil eləyəndə yetərli olmaması qənaətinə gəlsən, Türkiyənin özü artıq var ol və yox ol sualı, dilemması qarşısındadır. Demək olar ki, artıq deməli, Atlant dövlətləri giriblər içəri və o cümlədən ciddi bir savaş, milli azadlıq hərəkatı Türkiyədə yeni başlayır və ordunun da bura səfərbər olunması dönəmində bu iddianı ortaya qoymaq mənə gəlir ki, doğru deyil. Yəni, Türkiyə, bəlkə indiki Türkiyə olsaydı, indiki Türkiyədən umacağımız ola bilərdi. Gözləntilər fərqli ola bilərdi. Fərqli ola bilərdi. Və ölkənin içərisində də bizim bu qısa zamanda 5 hökumətin dəyişməsi, hökumət böhranları və bu böhranların yaratdığı daxili firqə çatışmaları, firqələr bir-birinə saldırmaları da bir şərait yaratdı. Bayaq qeyd elədiniz, həm hökumətin tərkibində, həm parlamentin tərkibində kifayət qədər, bayaq biraz yəqin ki, bunu obrazda ifadə etdiniz ki, ifrat demokratik yanaşma idi. Dönəm üçün bəlkə də o cür dəyərləndirmək olar, amma mahiyyət demokratik idi. Yəni, Azərbaycan Xalq Cumhuriyyəti demokratik cumhuriyyət idi. Biz bugün böyük qürur hissilə deyirik ki, Şərqdə ilk demokratik cumhuriyyət, müsəlman şərqində ilk cumhuriyyəti biz yaratmışıq və bununla da biz qürur duyuruq. Amma o dönəm bütün yəni, hallarda yəni, digər keçmiş Çar Rusiyasının tərkibində olan və sonradan müstəqillik elan edilmiş ölkələr üçün, yəni cumhuriyyətlər üçün də eyni taliyə gözlənilən idi. Azərbaycan da həmin taliyə yaşadı. Biz 28 apreldən sonra tarix, yəni bizim izləyicilərimiz də çox yaxşı bilirlər ki, bir kollektivçilik dönəmi oldu. Onda yüz minlərlə Azərbaycanda insanımızı qətlə yetirdilər. Sonra Pan-Türkis adı altında, Türkçü adı altında bizim cavidləri, müşriqləri və bugün geriyə dönüb baxanda görürsən cəsarətli söz deyən, millət adına hər hansı bir söz deyən hər kəsi bu qırmızı terror yaxasını buraxmayıb, qırmızı terrordan yan keçə bilməyiblər. Və biz İkinci Dünya Müharibəsindən sonra da aşağı-yuxarı bu proseslərin şahidi olmuşuq və nəhayət 20 yanvar. Yəni, Qarabağın işğalı, Qarabağda Qarabağ ermənilərinin ayaqlanması, yəni 1988-dən başlayan proseslər və 20 yanvarda biz o qırmızı terrorun başqa bir nümunəsinin şahidi olduq, Xocalıda şahidi olduq və yenə də biz 8 il öncə Bakıda məhz 30 apreldə, yəni bu günlərdə baş verən qırmızı terrorun başqa bir nümunəsinin şahidi olduq. Mən istəyərdim ki, bunların hamısına bir kompleks şəklində nəzər salıq. Bəy, Rus imperiyası heç zaman mahiyyətini dəyişmədi. İstifadə elədiyi alət, deməli, zora söhkənmək, o cümlədən milli dövlət quruculuğu ilə məşğul olan qüvvələri çevrəsində tamamilə ram eləmək və fikir verin ki, Musavat milli hökumət qurur, Məhəmməd Əmir Rəzəti xətti, sonraki biz ikinci istiqlal dövlət müstəqilliyinin bərpası anına qədər Azərbaycan insanı bayrağını tanımır. Azərbaycan insanı o zaman icad olunan himnini tanımır. Azərbaycan insanı Məhəmməd Əmir Rəsulzadə və Musavatçılığı düşmən kimi təqdim olunub bunlara. Və o cümlədən öz əlimizlə, əllərimizlə müxtəlif qiyafələrdə olan solçularla, rusofillərlə, sosialistlərlə, bitərəf adlı satqınlarla insanlarımız danos vermələrlə güllələnib. Kimlər güllələnib? Fikir verəsən. Bütün milli mübarizədə olan insanlar. Eyni prosesi bugündə. Fikir verin. Azərbaycan indiki Respublikası, deməli, Azərbaycan Xalq Cumhuriyyətinin siyasi varisidir və bu savadçılıq önə gəlir. Eyni zamanda bu günlərdə təqib olunan Rusiyanın himayəsi ilə daxili qüvvələrin təmərküləşdiyi bir məkanda müsavatçılıq ideologiyası. Müsavatçılığa yön verənlər, Azərbaycanın milli dövlət quruculuğunu istəyib, o bayrağı yenidən başımızın üzərinə gətirən Azərbaycan xalqı, Azərbaycan xalq cəbhəsi, ondan sonra bu dövlət atributlarını bərpa eləyən, dövlət himnimizi bərpa eləyən, o tariximizin aydın və şəffaf tərəflərini Azərbaycan xalqına yenidən təqdim eləyən qüvvələr təqib olunur. Və o təqib davam eləyir. Keçən əsrin 20-ci illərindən 27 aprel işğal günündən bugünə qədər işğal siyasəti davam eləyir və Azərbaycanın hər hansı bir formada milli dövlət quruculuğuna yol vermək olmaz. Əbülfəz Elçibəy iqtidar 93-cü ildə qiyamın fəlsəfəsində də artıq dövlət sürətlə Məhəmməd Əmir Rəsulzadə xəttini götürüb gedir, liberallaşma, mötədil bir siyasət yer edilir və dünyanın artıq dünya daxil oluruq, dünya bizi təqdir edir, qəbul eləmək istəyir, həmin ərəfədə
Azərbaycanın başına dördüyün qiyamı gəlir. Ondan əvvəl təbii ki, milli azadlıq hərəkatını, yəni bayrağımızın üstündə olan düşüncələri məhv eləmək üçün 20 yanvar, Xocalı soyqırımı, Qarabağda digər qətliamlar həyata keçirilir və o cümlədən insanlarımız təqib olunur, terroru məruz qalınır və bugün də o proses davam eləməkdədir. Artıq nə baş verir? Mahiyyətcə müstəqil dövlətik, bayrağımız var, qürur duyuruq, himnimiz var, yerindədir. Eyni zamanda biz cəsarətlə deyə bilərəm ki, indiki zamanda təməldən olan milli dövlət quruculuğu ilə məşğul olmalı olan müsavatçılıq ideya siyasi xəttindən uzaq bir təfəkkür Azərbaycanda hakimiyyətdədir. Və Moskva rahatdır. Yəni, belə çıxır ki, bizim konstitusiyamızda təsbit olunan Azərbaycan Xalq Cümhuriyyətinin siyasi varisliyi məsələsinə riayət olunmur. Mən cəsarətlə deyə bilərəm, kifayət qədər əsaslandırılma əsaslar var ki, əməl olunsaydı, neft milliləşərdi, neft millətin tərəqqisinə, təbii ehtiyat millətin tərəqqisinə, təhsilin inkişafına, elmin inkişafına, iqtisadiyyatın deməli, şaxələnməsinə zamanında xidmət eləyərdi. Biz əməl olunsaydı, biz Avropanın, Avropa Birliyinə daxil olan, ən azı Gürcüstan səviyyəsində Avropa dövlətləri ilə yaxın, demokratik dünya ilə yaxın və müttəfiq olan bir dövlətə çevrilmiş ola bilərdik. Elə olsaydı, Azərbaycanın mühacirət axını azalardı. Azərbaycan əksinə Azərbaycanı tərk eləmiş iş adamı, güc adamı Azərbaycan investisiyalar qoyardı. Şübhəsiz. Və bu günlər Azərbaycanın burada 5-3 manat para qazanan insan da artıq investisiyanı öz dövlətinə, Azərbaycana qoymağa çətinlik çəkir. Qorxur, ehtiyat eləyir və başqa yerlər axtarır. O başqa yerlər də kifayət qədər məhduddur. Niyə görə? Biz mahiyyətcə dünyada mütərəqqi bir inkişaf konsepsiyasına söykənə bilmədik. O mütərəqqi inkişaf konsepsiyası dünyanın əhəmiyyətli bir tərəfindən dəstəklənəydi. Bizə siyasi dəstək verəydi bunun arxasıca. Bizə maliyyə dəstəklər verəydi, investisiyalar verəydi, yeni proqramlar ra biz qoşula bilərdik və Azərbaycan nəinki Qafqazın postsovet məkanının ən gözəl ümumiyyətlə İslam aləminin ən gözəl demokratik cümhuriyyəti ola bilərdi. Və bunu tormuzlayan korrupsiya ya qurşanan, rüşvətxorluğa qurşanan hansı ki o zamanki dönəmin dövlət məmurları Məhəmməd Əmin Rəsulzadə olsun villalarını göstərsinlər. Baş nazirlərin villalarını göstərsinlər. Hətta Nəsib bəy Yusufbəylinin məktubu var. Dədəsindən vəsait istəməsi məsələsi. Fağır deyildilər. Fağır deyirdilər. Pul da bilirlər nədir. Dövlət qurdular, milli dövlət qurdular. Və biz də iqtidarda olanda. Gerçək olaraq hərdən dostlar da qınayırlar ki, gərək pul alaydız, yığaydız. Yox, qardaşım, biz milli dövlət qurmaq istəyirdik. Yəni, şübhəsiz... Milli dövlət qurmaq istəyəndə nümunə olmalısan, dürüst olmalısan, əxlaqlı olmalısan, bu vətəni sevməlisən, onun torpağını sevməlisən, ayağında çarıq gəzməkdən o kasıbın yanına gedib o kasıbın əlini öpməyi şərəf bilməlisən. Milli dövlət quruculuq budur. Ha, bu günlər məmurun qəbuluna görüm, girə bilirikmi? Və bu günlər mütərəqqi olan bir cərəyan himayə oluna bilirmi indiki hakimiyyət? Yox. Harada milli məsələ var, harada türkülük məsələsi var, o hakimiyyət tərəfindən qamçılanır. O cümlədən mənim rəhbəri elədiyim Borçalı İctimai Cəmiyyətidir. Elə mən ona gəlmək istəyirdim ki, siz Gürcüstanı misal çəkdiniz. Zaman-zaman Borçalı Cəmiyyətinin sədri kimi cəmiyyət tərəfindən Cənubi Qafqazda barış mesajları verilib. Elat bayramının mesajları gözümüzün önündədir. Və bir də sizin hələ Azərbaycan Demokratik Cumhuriyyətinin ənənələrindən doğan bir Cənubi Qafqaz platforması ideyanız var, yəni Borçalı Cəmiyyəti olaraq. Və hər zamanda bu Cənubi Qafqazda barışın qarşısında duran elə yenə də 28 apreldəki o fəlsəfədir, 28 apreldə başlayan qırmızı terrordur. Bəli. Yəni bugün Cənubi Qafqazda da biz əgər qeyri-stabillik görürüksə, Gürcüstan 2008-də yaşadıqları, Gürcüstanın keçdiyi çox qısa müddətdə demokratik ənənələrin qarşısında yenidən şimaldan əsən küləklərin biruzə verməsi, bütün bunlar onu göstərir ki, bu proses dayanmır və eyni zamanda Borçalı Cəmiyyətinə qarşı da biz son illərdə bu təsirlərin şahidi olmuşuq. İndi cəmiyyətin durumu necədir və bu təsirlərin qarşısında... Elə 27 apreldən başlayaq ki, 27 apreldə işğal, məsələn, tutaq ki, Azərbaycanın daxilində müəyyən dedik, çatışmazlıqlar var idi. Buna görə Rus qoşunu girdi. Amma Gürcüstan mübarizə apardı 21-ci ilə qədər. 21-ci ilə qədər mübarizə apardı. Və nəhayət o da təslim oldu. Yəni, imperiyanın qabağında güc gətirə bilmədi. O anda istifadə olunan alətlərdən biri etnik azlıqların təməkküləşdiyi mərkəzlər idi. O cümlədən Borçalı Uyezdi dediyimiz Uyezdə ən böyük üsyanlar başladı. Milli hökumətə qarşı. Millətimiz deyildi. Rusofillər idi, Komünist Partiyası idi. Girmişlər ortaya.
Və yeni qurulan hökumət də təbii ki, o onların tələbatlarını tam təmin edə bilmirdilər. Və bu arada onları meydana çıxartmaq rahat idi. Və bu indiki zamanda da mən borçalı kimi bir təşkilatın mütərəqqi, sağlam təməlli və gələcəkdə baş verə biləcək o cür tarixi xataların təkrarlanmamasını qarşısını alacaq təşkilat olaraq bunu əngəlləmək məhz bu savaşçılığa qarşı, milli təsanüdə qarşı, milli inkişafa qarşı yönələn bir təcavüzdür. Bunu Azərbaycan hökuməti elədi. Mən Gürcüstanı başa düşdüm. Gürcüstanda da başa düşdüm o anlamda ki, nə qədər şey eləsək də kapitalı haradadırsa siyasətin ucu da oradadır. İndiki Gürcüstanın iqtidarının məhz Rusiya ilə bağlılığı var. Rusiyadan aldığı konsepsiyalar var. Borçalı cəmiyyətinin verdiyi xətt gələcəkdə borçalını hər hansı bir formada Moskvadan idarə olunan və Rusiyanın Gürcüstanın üzərinə saldıran platforman darmadağın dağıdır. Elat mədəniyyəti onun qarşısında duran ən böyük maneədir. Yəni Elat mədəniyyəti inkişaf eləmiş bir Gürcüstanda bütün hallarda 100 Moskva olaydı bizim soydaşlarımızı Gürcüstan mərkəzi hakimiyyətinin gələcəkdə ehtimal elədiyimiz o qara günlər olarsa qaldırması qeyri-mümkün idi. Və bunu Azərbaycanda da eyni təfəkkür hər iki tərəfdən birləşdi, biri qadağa qoydu. Zəlimxan getməsin, gördü, yox, proses gedir. Elat bayramının üzərinə müxtəlif əngəllərlə demonstrativ formada, biraz da həyasız formada yürüş elədilər. Bayraq məsələsi ortaya gəldi. Azərbaycan və Türkiyə bayraqlarını endirməyin özünün fəlsəfəsində Nuru Paşa və Məhəmməd Əmin Rəsulzadə bir xətti var. O xətti endirmək lazım idi. Və burada isə günü-gün orta çağı təşkilat yerindir. Bu indi yerindədir. Borçalı cəmiyyət bu indi yerindədir. Kimlərsə bir-iki nəfər məsləkdən uzaqlaşmış bir adam ola bilər, amma mahiyyətcə bu təşkilat yerində ola-ola başqa bir təşkilat böyründə qurmasının fəlsəfəsində də yenə də 27 aprel işğalından doğan təfəkkür var. Mən ümumiyyətlə indi Gürcüstan xeyli bizi önlədi. Məni bir sıra məsələlərdə. Məsələn 27 aprelə gəlirik, hələ 27 aprel Azərbaycan olduğu qədər gerçək qiymətini verə bilməyib. O işğal faktı siyasi qərar olaraq Azərbaycanda tanınmalıdır. Və hətta bizim biraz dərinə getsək, gələcəkdə o fəsadların qarşısını almaq üçün Rusiyadan təzminatlar istənməlidir. Rusiya məhkəməyə verilməlidir. Milli qüvvələr olarsa bunu eləyəcəkdik biz. Mənim axı 10 minlərlə milli mücahidlərimi sən terrora məruz qoymuşsan, qardaşım. Və bu terrorda təsdiqini tapıb faktlar var ortada. Əsassız olaraq bunları gülləliyib və sürgün eləyirsən, onların təzminatı, onların daması ortaya gəlməlidir. Və Azərbaycan milli məsələlərə bu cür seyirçi və qıraqdan uzanan əllərlə baxarsa, bizim deməli yenidən bir təhlükə ilə üzvə olmağımız üçün danışa bilərik ki, bu baş verə bilər. Azərbaycan xalqı nə Arız Əlizadələrə, nə Rusiya daha gözəl idi, gəlib bizi cənnətə çıxardar, Qarabağı alıb sənə verər, Əl-Heydər təfəkkürünü, Əl-Heydər Qarayev təfəkkürünü anlamayın. Bu millət nəhayət 20 ildən yuxarı müstəqillik tarixində bildi ki, bu iqtidar, Moskvanın əli ilə Azərbaycana gələn iqtidar Azərbaycan xalqından çox uzaqdır. Məhəmməd Əmin Rəsulzadə ideya siyasi xəttindən çox uzaqdır. Bu xalq özü meydanlara çıxıb rusofillərin cavabını verməlidir. Bu günləri gizlənən Komünist Partiyası bir də baxarsan ki, bir anın içərisində Moskvanın diktəsi ilə çıxdı meydana. Artıq onların səsləri bizim parlamentdən gəlir. Çox acı ki, parlamentdən gəlir. Və ona görə də bizim müstəqilliyimizin əbədi olmasının təməlində millətin öz iradəsi durur. Millət bilməlidir ki, vaxtı ilə o tarixi bir də dəhşətli bir formada şəhidlərimizin qanını batıraraq, Qarabağ əlimizdən alaraq, bayrağımızı endirərək yenidən oraqlı çəkişli bayrağı bizim boynumuzdan asmaq istəyirlər. Buna qətiyyən yol vermək olmaz və qətiyyən qadğandır. Çox sağ olun Zəlimxan bəy. Mənə də gəlir ki, bu notlarla da bitirək. Yəni, hər zaman nikbin əhval-ruhiyyənin bizim proqramlarımız bitib, sizlə söhbətlərimiz bitib. Bugünkü soydaş proqramını biz 28 apreldən sonra yaşadıqlarımızdan danışdıq. Bugün həmin o 28 aprel fəlsəfəsinin, yəni nəhs fəlsəfəsinin davam etməsindən danışdıq. Qonağımız Borçalı Cəmiyyətinin sədri, politoloq Zəlimxan Məmmədli idi. Sağ olun, sağ ola qalın əzizləyicilər. Sağ olun.